Qarabağ, Azərbaycanın ürəyi, tariximizin və mədəniyyətimizin beşiyidir. Bu torpaqlarda əsrlər boyu xalqımızın səsi, nəfəsi, ruhu yaşayıb. Amma 1990-cı illərdə baş verən 1-ci Qarabağ müharibəsi bu sakitliyi pozdu. Minlərlə insan doğma yurdunu tərk etməyə məcbur qaldı. Kəndlər boşaldı, evlər dağıldı, torpaqlar işğal olundu. Lakin bir amal dəyişmədi. Qarabağ Azərbaycandır. 27 sentyabr 2020-ci il Ermənistan Silahlı Qüvvələrinin təxribatına cavab olaraq Ali Baş Komandanımızın əmri ilə Azərbaycan ordusu əks hücuma keçdi. Xalq, ordu və dövlət bir yumruq kimi birləşdi. 44 gün davam edən Vətən müharibəsi xalqımızın şərəf və qəhrəmanlıq sərnaməsini çevirirdi. Hər gün yeni bir qələbə xəbəri gəlirdi. 4 oktyabrda Cəbrayıl, 9 oktyabrda Hadrut, 17 oktyabrda Füzuli, 20 oktyabrda Zəngilan, 25 oktyabrda Qubadlı şəhəri azad edildi və nəhayət 8 noyabrda Qarabağın tacı Şuşa şəhəri azad olundu. Tarixi bir gündə Azərbaycan xalqına bu müjdəni vermək mənim həyatımda bəlkə də ən xoşbəxt günlərindən biridir. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Gözün aydın ey ana vətən, şəhidlərin batmadı qanı. Səfər çaldın bu savaşda sən, Qalib adım gəzdi cahanı, uca dağlar boyandı nura. Körpülər nəğmə söyləyir, Yollar boyu açıldı günlər, ay ulduzlu bayraqlar qoşar. xar bülbül qalxıbdı təzə tər. Bayram edir cəng ilə Şuşa, igid əskər ağ olsun özün. Sağ ol desəm alsalar sənə, Azad edib torpaqlarını, fərəh verdin millətinə. mən bir millətəm, tarix yazan, səfərim dillərə dastan. Dursa qarşımda bütün cahan, vermərəm öz torpağından. Mən bir millətəm, tarix yazan, şanlı qələbəm çıxmaz yaddan. Bir ağızda deyək hər an, yaşasın Azər.